Avropa Ligasının qrup mərhələsində 5-ci turun görüşü üçün Fransaya yola düşən Qarabağı Nant şəhərində azərbaycanlılar havalimanında qarşılayıblar. Nantda yaşayan həmyerlilərimiz komandamıza uğurlar arzulayıblar. Onlar oyun zamanı stadiondan da dəstəyi davam etdirəcəklərini bildiriblər. Qeyd edək ki, qrup mərhələsində 5-ci turun Nant Qarabağ matçı oktyabrın 27-si Bakı vaxtı ilə saat 23-də başlanacaq. Bojuvar stadionunda keçiriləcək görüşü Jakob Kahletin başçılıq etdiyi Danimarkalı hakimlər briqadası idarə edəcək. Xatırladaq ki, tərəflər arasında Bakıda keçirilən ilk qarşılaşma Ağdam təmsilçisinin 3-0 hesablı qələbəsi ilə başa çatıb. Yusuf, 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 Yusuf,